Əlmən bəy, icazə verin, biz telefon xəttində bir tamaşaçımız var, onu qəbul edəyəsən ki. Yeganə xanım, buyurun, eşidirəm sizi. Hər vaxtınız xeyir olsun, Ümidə xanım. Xoş gəldin. Salamlayıram sizi, oradakıları da, sizi də. Buyurun. Ümidə xanım, yəni mən oradakılara sual vermək istəyirəm ki, 13 saat indiki zamanda bu vəziyyətdə işləmək mümkündürmü? Harada işləyirsiniz? Sumqayıtda xanı MMC var, orada işləyirdim, işləyə bilmədim, çox ağır bir rejimdə. Nə şirkətidir o? İnanın xanım, haradasa yarım saat abed verirlər, gecəsi mənim pullarım vermirlər. Nə şirkətidir o? 13 saat işləyirsən, ayaq üstə yeməyi uyuyursan, elə bir dinə ki, qaz məcbur olub. Gözəl xanım, görə əziz xanım, nə iş görürsünüz orada? Adi sıravı fəhlə. Fəhlə nə işidir də? Daş qoyursunuz, nə iş? Yox, yox, orada vedirə, bu kapron vedirələrə qapaq, qulp, kapron vedirələrin qulpu, qapağı, belə bir şeylər istəyir. MMC-nin adını bir də zəhmət olmasa deyin. Xanı MMC. Xanı MMC? Bəli. Sumqayıtda? Bəli, bəli. Siz götürdünüz, hə, adını, xanı MMC, yoxlama aparacaqsınızmı orada? Yoxlama belədir də, bayaq dediyim kimi. Yəni, biz onunla bağlı... Amma şikayət... Bəli, bəli, indi o mən izah eləmək istəyirəm. Kütləvi informasiya vasitələrində bu şikayəti götürür. Bəli, bəli, şikayəti götürürük. Bununla bağlı inzibati icraat başlanılacaq. Həmin MMC-yə müvafiq sorğular göndəriləcək. Biz bayaq dediyim kimi, yəni gedib yoxlaya bilmədiyimiz üçün MMC tərəfindən sırf xanımın məlumatlarını biz tələb eləyəcək, bizə göndəriləcək, onun gündəlik iş saatı, iş saatindən artıq işə cəlb olunurmu, olunmurmu, yəni işçi gündəlik tabel cədvəlləri, bunların hamısını biz onlardan tələb eləyirik. Bunun əsasında, o sənədlər əsasında baxılacaq, əgər o həmin şəxsin əməlində inzibati xəta tərkibi varsa, bununla bağlı inzibati xətalar məcəlləsi, bəli, müvafiq maddəsi. Xanım xəttədirsə, davam edim. Siz eşidirsiniz məni, xəttəsiniz. Eşidirəm, Ümidə xanım. Maaşınız nə qədərdir orada? Tək mən deyiləm, orada bütün, yəni, iki gün gündüz, iki gün gecəsi mən işləyirlər, iki gün evdə. İnanın, 13 saat elə bir ki, ayaq üstə dayanmadan hərəkətdə olur. Sizə 8 saatdan, mən anladım sizi, sizə 8 saatdan artıq işlədiyinizə görə əlavə pul ödənilirmi? Xeyr, ödənilmir. Maaşınız nə qədərdir? 400 manat maaşdır. Mən, yəni, 20 gün işlədim, onun gecə smenində olan pulları vermişdilər. Dözüb işləyə bilmədim, amma bizdən qonşularımız hamısı işləyir, məcburdular, çətinlik var. Aydındır, aydındır, aydındır. Bir dəqiqə gözləyin, buyurun, sualınız varsa. Mən izah eləmək istəyirdim xanıma ki, siz bayaq da elə sual verəndə o hissə də yarımçıq qalmışdı. Əgər işçi gündəlik iş vaxtından artıq işə cəlb olunursa, bu zaman işə götürən ona həmin vaxtlara görə əlavə olaraq ödəniş etməlidir. Belə ümumi qaydada izah eləsək. Bu da ki, Əmək Məcəlləsinin 165-ci maddəsi ilə tənzimlənir. Gündəlik iş saatının 2 qatından az olmayaraq. Yəni, gündəlik gündə hər gün 1 saatına görə əmək haqqı, misal üçün, 10 manatdırsa hər saata görə bunun 2 qatından ödənilməlidir. Yəni, saata, məsəl üçün, 10 manat qazanırsa, artıq o artıq işlədiyi saatda 1 saat işlədi 20 manat, 20 manat verilməlidir. Eyni zamanda əlavə olaraq, bilim ki, istirahət, səs vermə günləri, ümumxalq üzün günlərində də işə cəlb olunsa, bu halda da aylıq əmək haqqının yenə eyni qaydada 2 qatı hesablanmaq. İndi bu yoxlama gedəcək təbii ki, siz şikayətə baxılacaq və lazım ölçülər götürüləcək, amma bu məsələ ilə bağlı mən öz fikrimi də demək istəyirəm. Bir neçə yerlərdə mən belə işləmişəm. Xüsusən də aşağı əmək haqqı alan insanlar belə şeylərdən şikayətçidir. Dövlət strukturlarından, dövlət qurumlarında işləyən vətəndaşlarımız deyil. Sahibkara işləyən vətəndaşlarımız şikayətçidir. Və heç nə demirəm də, yəni Allah bu sahibkarlara vicdan versin. Allah bu sahibkarlara bir qorxu versin də. Allahdan qorxmur, qanunumuzdan qorxsun. İnsanları qul yerinə işlətmək olar. Dövlətin qoruduğu vətəndaşına siz niyə belə əzab verirsiniz? Bir